Salam, xoş gördük əziz izləyicilər. Mən Mən bir bütöv qardalını da suya qoyaraq islatdım və əlavə qabda bişirdim və onu da bura əlavə etdim. Yəni siz qardalını noxudla birlikdə də isladaraq buğdanın üzərinə əlavə edib birlikdə bişirə bilərsiniz. Bundan sonra suya qoyub yaxşı şişdirdiyim lobyanı da bura əlavə edirəm. Mən bu məhsulların hamısını birdən suya qoydum, yəni eyni vaxtda suya qoydum ki, hamısı birdən şişsin. Hədiyin tam pişməsi üçün bir gün axşamacan vaxt lazımdır ki, bu məhsullar yaxşı-yaxşı yumşaq pişsin və dadı bir-birinə qarışsın. Adətən hədiyin duzunu öncədən döhmürük və sonda tökürük ki, duz biraz pişməsini çətinləşdirə bilər. Mən hədiyimiz üçün qoz da təmizlədim və qozu tavada daşla döydüm. Qozu döydükdə hədiy çox ləzzətli olur. Və bütün məhsullar qaynayıb bişdikdən sonra qozu da bura əlavə edərək qaynadıram. Hədiyin qozu nə qədər çox olsa, o qədər ləzzətli olar. Artıq hədiyimiz bişdi, hazır oldu. Soyuq qış havalarında bu hədiy çox ləzzətli bir yeməkdir. Həm vitaminlidir, həm də insanı tox saxlayır. Çox gözəl bir yeməyimiz alındı. Hazırlayan və yeyən hər kəsə nuş olsun. Yeni videolarda görüşmək ümidilə. Salamat qalın dostlar. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olub, dəstək olmağı unutmayın.